Ölkə başçısının tapşırığına əsasən son 2 ildə ucqar kəndlərdə 200-dən artıq modul tipli məktəb tikilərək istifadəyə verilib. Bunu Qubada jurnalistlərə açıqlamasında Təhsil Nazirliyinin aparat rəhbəri Muxtar Məmmədov deyib. Onun sözlərinə görə təkcə mərkəzi ərazilərdə deyil, ucqar yaşayış məntəqələrində də təhsil bazasının yaxşılaşdırılması məqsədi ilə tədbirlər həyata keçirilir. İlin sonuna qədər isə daha 50 modul tipli məktəb şagirdlərin istifadəsinə veriləcək. Qeyd edək ki, ötən gün Qubada təhsil işçilərinin iştirakı ilə regional konferans keçirilib. Konferansda şimal rayonlarında təhsil sahəsində əldə olunan uğurlar və görüləcək işlər, eləcə də mövcud çətinliklər müzakirə olunub. Ölkə rəhbərliyinin müvafiq tapşırıqlar əsasında artıq 2017-ci ildən itibarən Qubadan Ucqar kəndi yerlərində məktəblər tikilir və bugünə qədər artıq modul məktəblərin sayı 200 keçmişdir. Cari ildə də 50 modul məktəbin tikintisi ilə bağlı tapşırıqlar verildi. Bəziləri artıq hazır mərhələdədir, bəziləri tədris təqviminin sonuna qədər hazır olacaq. Növbəti illərdə də bu təcrübənin davam etdirilməsi nəzərdə tutulmuşdur. Emin Kərimov, Cavir Məmmədov, Səs TV, Quba.